Salam, bugün yaşıl rəngli rulet resepti paylaşacağım. Rulet üçün lazım olan ərzaqlar 4 ədəd yumurta, 4 xörək qaşığı şəkər tozu, yumurta ağı sarısından ayrılır, ağı biraz çalındıqdan sonra 4 xörək qaşığı şəkər tozu əlavə edilir, bizi halına gətirilir. Qeyd edim ki, yumurta otaq temperaturasında olmalıdır, bizi bərk olana qədər çalınır. Baxa bilərsiniz, bizi çox bərkdir və yumurtanın sarısı bir-bir əlavə edilərək qarışdırılır. Yumurtanın sarısı tam qarışdıqdan sonra 2 xörək qaşığı duru yağ əlavə edilib, yenə də qarışdırılır. Və üzərinə yarım çay qaşığı yaşıl rəng əlavə edilib, yenə də qarışdırılır. Dörd xörək qaşıq una, yarım çay qaşığı kabartma tozu əlavə edilib, qarışdırılır. Bir yumurta üçün bir xörək qaşığı undur və un ələnərək qarışdırılır. Xəmir hazırdır bu şəkildə. 26-27 diametrli qaba yağlı kağız sərilib və xəmir üzərinə yayılır. Düz şəkildə hər tərəfinə yayılır. Öncədən isidilmiş 180 dərəcəlik sobada 8-10 dəqiqə bişirilir. Ruletin biskviti bişdi, çöplə yoxlayıram, tam şəkildə bişib və bu qaydada soyulur. Soyduqdan sonra tərs tərəfinə çevrilib, yağlı kağız üzərindən açılır. Ruletin kremi üçün 100 ml soyuq süd, 1 paket krem şanti çalınır. Bu hala gəlir, krem hazırdır artıq. Krem biskvitin üzərinə yayılır. Kremləndikdən sonra bükülür. Və 2 saat soyuducuda dinlənir. Və dinləndikdən sonra kəsilib servis edilir. Çox yumuşaqdır, qətiyyən bükülərkən qırılmır. Buyurub siz də bişirə bilərsiniz. Bişirəcək olanlara nuş olsun.